Azərbaycan futbolçuları həmişə ölkədən kənara çıxmaqda problem yaşayıb. Məsələyə bir çox amillər təsir edirdi. Yaxşı menecerlərin olmaması, beynəlxalq təcrübənin yoxluğu və s. Son illər ölkə kənarına yollanan futbolçularımız artıb. Ancaq hələ ki, 1-2 nəfəri çıxmaq şərti ilə digərləri daha az tanınan aşağı divizyon təmsilçilərinin şərəfini qoruyur. Halbuki illər əvvəl sərhədlərimizi aşan futbolçularımız olub ki, onların adı indi də xoş sözlərlə xatırlanır. Bugün onlardan, yəni xarici klublarda oynayan ilk futbolçularımızdan danışacağıq. SSR-i qapalı ölkə olduğundan nəinki xarici klublarda oynamaq, hətta həmin ölkələrə getmək belə çətin idi. Ona görə də doğma klublarında məşhurlaşan oyunçular ən yaxşı halda ittifaqın digər təmsilçilərinə cəlb olunurdu. Xüsusilə Moskva təmsilçilərində oynamaq daha prestijli hesab olunurdu. Ölkəmizdə bu şərəfə Ələkbər Məmmədov nail olmuşdu. 1953-cü ildə Neftyanikdən Moskva Dinamosuna transfer olunan məşhur futbolçumuz 6 il burada çıxış etdi. 92 oyunda 41 gol vuran Məmmədov, xüsusilə 1955-ci ildə San Siro stadionunda İtaliya Milanının qapısına 4 gol vurması ilə məşhurlaşmışdı. Məmmədovdan fərqli futbolumuzun digər əfsanəsi Anatoli Banişevski çoxsaylı təkliflərə baxmayaraq Neftçiyə sadiq qaldı. Bununla belə Banişevski SSR-dən kənarda işləməyə imkan tapmışdı. Kariyerasını bitirəndən sonra o bir müddət Burkina Faso'nun Olimpiya millisinə rəhbərliyə etmişdi. Müstəqillik qazanandan sonra ölkə kənarında ən yaxşı kariyera qurmuş futbolçumuz Nazim Süleymanovdu. İlk olaraq 1990-cı ildə Moskva Spartakına yollanan hücumçumuz burada möhkəmlənə bilməsə də, bir il sonra Vladikavkazın Alanya klubuna keçidi onun kariyerasını tamamilə dəyişdi. Nazim nəinki komandanın əsas futbolçusuna çevrildi, həmçinin Rusiya çempionu olmaqla çempionatın bombardiri oldu. Bu nailiyyətlərinə görə ona hətta Şimali Osetiyanın fəxri vətəndaşı statusu verildi. Süleymanov kariyerasının son illərini isə Soçinin Jemçujina komandasında keçirdi. Nazim Süleymanov kimi Vəli Qasımovun da üst tutduğu ilk klub Rusiya təmsilçisi oldu. Spartakla müqavilə bağlayan ex-neftçilik burada cəmi 6 görüşdə meydana çıxdı. Sonradan Rusiya paytaxtının digər təmsilçisi Dinamoya üst tutan həmyerlimizin burada ayağı açıldı. O elə ilk mövsümdəcə 17 qolla Rusiya çempionatının bombardiri oldu. Təbii ki, Dinamo'dakı oyunu ilə Vəli burada çox qalmayacaqdı. Avropalı skautların ona diqqət göstərməsi, forvardın İspaniyaya köçməsi ilə nəticələndi. İlk olaraq Betis, sonra isə Albacete və Eske klublarının da şərəfini qorudu. Kariyerasının son illərini Portuqaliyada keçirən Vəli Qasımov, Vitoria Setubal və Immortalda da forma giyindi. Oynadığı bütün klublarda qol vurma bacarığını nümayiş etdirən millimizin keçmiş forvardı, Avropada özünü yaxşı tərəfdən göstərən yeganə təmsilçimizdi. Ölkəmizin hazırda ən uğurlu və titullu məşqçisi Qurban Qurbanov da futbolçu kimi xaricə üst tutan ilk oyunçularımızdan olub. Hələ kariyerasının ilk dövrlərində Gürcüstanın Qurciani komandasında oynamağa imkan tapan Qurbanovun əsl legioner həyatı Rusiyada başlayıb. 1998-ci ildə əvvəlcə Dinamo Stavropol, sonra isə Fakel və Baltikada oynayıb. Dinamo və Fakeldə oyunu daha yaxşı alınan Qurban Qurbanov ümumilikdə 27 qol vurub. Millimizin də heyətində ən yaxşı bombardirlərdən olan Qurban Qurbanov legioner həyatını Həştərxanın Volqar Qazprom komandasında bitirib. Azərbaycan futbolunun qızıl oğlanı Zaur Tağızadə əsasən ölkə daxilində oynayıb. Ancaq çoxları bilmir ki, hələ də ən sürətli yarım müdafiəçimiz kimi xatırlanan Tağızadə də vaxtı ilə legioner həyatı yaşayıb. 1997-ci ildə hələ Mingəçevir təmsilçisi Kürnurda oynayarkən, Estoniyanın Lele Piamo, sonra isə İslandiyanın Ekranas klublarında çıxış etməyə imkan tapan Zaur, bir mövsüm Estonya Florasında da oynayıb. Hətta həmin vaxtlar AFFA-nın prezidenti olmuş Fuad Musayevin federasiyanın nəzdində yaradılan Şəfanın üzvü kimi Tağzadənin transferi üçün bir sıra klublardan həddən artıq çox pul istəməsi futbolumuzun ən yaxşı istedadlarından birinin ölkə xaricində daha yaxşı kariyera qurmasına imkan vermədi. Futbolumuzun ən yaxşı mərkəz oyunçularından sayılan Vidadi Rızayev az da olsa ölkə kənarında çıxış edib. Onun legioner həyatı Grozny Tereki və Erzurumsporla məhdudlaşıb. Çeçenistan təmsilçisində 15 oyun keçirən Rızayev Türkiyə klubunda isə cəmi 2 rəsmi oyunda meydanda olub. Neftçidə parlayan Vyacheslav Lıçkini də ilk legionerlərimizdən saymaq olar. Onun legioner kariyerası Stavropol Dinamosunda başlayıb. Əsasən Rusiya klublarında oynayan yarım müdafiəçi bir ara Trabzonspora keçidi ilə gündəmə gəlsə də, burada cəmi bir rəsmi maçda meydana çıxmışdı. Finlandiyanın TPS klubunda da oynayan Lıçkin kariyerasının son illərini Rusiyanın həvəskar komandalarında keçirib. Sadaladıqlarımızdan başqa da 90-cı illərin sonundan başlayaraq legioner həyatı yaşayan digər futbolçularımız da olub. Ancaq onların çoxu ciddi uğur qazana bilməyib. İstənilən halda ölkədən kənarda oynamaq asan deyil.
Hətta Rəşad Sadıqov kimi futbolçumuz belə vaxtilə Türkiyədə çıxış edərkən vətən üçün darıxdığını deyirdi. Hazırda elə istedallarımız var ki, onların kənara çıxmaq üçün vaxtları artıq yetişib. Onlar üçün istəyimiz seçim edərkən diqqətli olub, bəzi futbolçularımızın buraxdığı səhvləri təkrarlamaması ilə bağlıdır.